Qarabağ Azərbaycandır və Nida işarəsi Gənclər və İdman Nazirliyi və Virtual Qarabağ İnformasiya Kommunikasiya Texnologiyaları Gənclər İctimai Birliyinin bugündən start verdiyi kampaniya məhz belə adlanır. Kampaniyanın məqsədi Ermənistan rəsmilərinin yalan və həqiqəti əks etdirməyən bəyanatlarının ifşasının, o cümlədən Qarabağın Azərbaycanın məxsusluğunu sübut edən faktları beynəlxalq ictimaiyyətə bir daha çatdırılmasını təmin etmək üçün gəncləri, gənclər təşkilatlarını, xaricdə təhsil alan və yaşayan Azərbaycanlı gəncləri səfərbər etməkdir. Kampaniya çərçivəsində tarixi sənədlər və faktlar, beynəlxalq qurumların qəbul etdiyi sənədlər, şəkillər və videolar, Facebook və Twitter sosial şəbəkələrində Qarabağ, Olfo Qarabağ və Qarabağ iz Azərbaycan hashtaglərindən istifadə edərək BMT-nin rəsmi dillərində tweetlər, postlar paylaşılacaq. Bizim əsas məqsədimiz əlbəttə ki, Qarabağ haqqında reallıqları beynəlxalq təşkilatların diqqətinə çatdırmaqdır. Əsasən bizim gənc insanlarımızın, o cümlədən xaricdə təhsil alan gənclərimizin təklif etdiyi 3 həştəqdən istifadə olunur. Biz sosial şəbəkələrdə bu həştəqləri geniş yaymağı planlaşdırırıq.